İlçin olarak ilçin ödeniş 40 faiz 700 manat pul aldı benden. Vatandaşları alladı, dolandırıp dela duzlukla meşguldu. Bu adam indi ne bir aydır telefonumuzu açır, ne de ki mebelimizi getirir. Kanalımıza müraciət edən Siyavuş İsmailov bildirir ki, 18 iyun 2022-ci il tarixində Filiz Mebel Sexindən evinə mebel düzəltmələri üçün ümumilikdə 1200 manat pul ödəyib. Daha sonra Elcan adlı əməkdaş onlara müxtəlif bəhanələr gətirərək mebeli gətirmək, bir müddət sonra isə onun telefonlarına da cavab vermək. Dələduz olduğunu anlayan vətəndaş kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək ona köməklik göstərilməsini xahiş edir. Kanal 13 olarak karşı tarafında mövqeyini işıqlandırmağa hazırıq. Təfərrüatlar video reportajda. Demek 18 iyun Filiz Mebel Mebel salonuna zəng elədim. Lalofon nöqtəsi saytından telefon nömrəsini götürərək orada zəng elədim və mebel sifarişlə bağlı Hüseynzadə Elcan Sənanoğlu telefonu açdı və bir söylədi ki, bəli, mən ustayam. Mən evə dəvət elədim, dedim ki, gəl evdə divan, kreslo, yataq dəsti, qonaq dəsti, mebel sifariş edəcəm və onların ölçüsünü götür. Gəldi, ölçüləri götürdü, dedi ki, 15 günə mebelinizi gətirəcəm. Və ilkin olaraq, ilkin ödəniş 40% 700 manat pul aldı məndən. Daha sonra zəng elədi ki, bəs materiala pulum çatmır, pul lazımdır. İşdən sonra mən onu evə dəvət elədim, axşam tərəfi gəldi və 300 manat verdim buna. Dedi ki, bir həftəyə mebelinizi gətirəcəm. Daha sonra mən bir həftədən sonra zəng elədim buna. Dedim ki, bəs mebel nə oldu? Dedi ki, bəs fövqəladə vergi xidməti, sexi bağlayıb malı çıxarda bilmirəm, bəs pula ehtiyac var. Ona görə pulum çatmır, sexi açdıram, malı çıxardam. Və mən bu halda ona da təzən 200 manat pul kartını şəkil göndərdik, kartına göndərdim. Yəni bu insan neçə bir adamları, vətəndaşları aldadı, dolandırıb, dələduzluqla məşğuldu. Bu adam indi nə bir aydır telefonumuzu açır, nə də ki mebelimizi gətirir. Ümumilikdə 1200 manat pul vermişəm. Həmçinin məndən bir həftə sonra da qardaşım mebel sifariş verdi, həmin bu Hüseynzadə Elcan Sənanoğlu. Qardaşımdan da həmçinin eyni ilə 1150 manat pul alıbdır. İndi bizim nə mebelimizi gətirir, nə də ki telefonumuzu açır, nə də pulumuzu qaytarır. Bununla bağlı sizdən xahişim odur ki, aidiyyatı qurumlara sözümüzü, səsimizi çatdırasınız və bizə bir köməklik göstərəsiniz. Xahiş edirik.